Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mayın 1-dən ölkədə qapalı məkanlarda tibbi maska tələbi ləğv edilir. Digər qalan məhdudiyyətlərə gəlincə bu məsələ cari vəziyyətdən asılıdır. Qafqazinfo xəbər verir ki, bunu Səhiyyə Naziri Teymur Musayev jurnalistlərə açıqlamasında bildirib. Əhalini ayıq-sayıq olmağa çağırıram. Yəni, kütləvi tədbirlər zamanı insanların çox olduğu yerlərdə, qapalı məkanlarda ehtiyatlı davranmağı və maska taxmağı unutmamalarını tövsiyə edirik. Təbii ki, bu mütləq deyil. Digər məhdudiyyətlərə gəlincə bunu cari epidemioloji vəziyyət göstərəcək, deyə nazir əlavə edib Allaha şükür olun, amin mayın.